Bismillahirrahmanirrahim. Elhamdülillahi vahda. Və salatü və salamun alə manə nəbiyyə bəda əmə bəad. Salamun aləykum və rahmetullah və bərəkətuh. Necə bilirsiz, artıq bir neçə gündən sonra e, Hicr təqvimilə e, artıq 12-ci ay gəlir. O da Zulhicca ayıdır. E, və elhamdülillah bu ay e, məyin xüsusiyyətləri var. Xüsusiyyətlərindən biri haram aylardandır. Haram ayların ikincisidir. V həmçinin bu ayda böyük bir e, ibadat əda edilir, o da həcc ibadətidir. Elə onun bu səbəbə görə e, həcclə bağlı olduğunu görə hələ Zulhicce deyiblər bu aya. Düzdür, ayın başqa adları da var. Və e, bu ayın e, fəzilətləri var. Allah Subhanahu taala Andıçır xüsusən əvvəl 10 gününə. Çünki Zilhiccanın əvvəl 10 günü ən əfsəl günlər, günlərdir. Ona görə Allah Subhanahu Taala Fecr surəsində buyurur. Wal-fecr və layal-nəşr. Və o üç 10 gecəyə ki 10 gecəyə, 10 günə andıçır. Və alimlərin çoxusu deyirlər ki, burada ə məqsəd Zilhicanın əvvəl 10 günüdür. Düzdür bu? İl ilin günlərinə fikir versək, Zilhicanın bu əvvəl 10 günü ən fəzilətli gündür. Həmçinin Ramazan ayının axır 10 gecəsi ən əfsanəli gecədir. Zilhicanın deməli əvvəl 10 günü ən əfsanəli gündür. Və bu ay necə qeyd etdik, haram aylardandır və bu ayda Bəzi hadisələr də olub. Tarixə fikir versək, şey. məsələn, Hicrətin 2-ci ilində Əli rəziyəllahu anhu və Fatimə rəziyəllahu anha evləniblər. Yəni Ömərin xətəbün qayınatasının qaynanası. Və sonra həmin bu ayda 8-ci Hicrətin 8-ci ilində İbrahim peyğəmbər sallallahu əleyhi və səlləm oğulu İbrahim doğulmuşdur. Həmin bu ayda Hicrətin 23-cü ilində Omar ibn al-Khattab radiyallahu anhu öldürülürlər. <coughs> Və həminsinin hicrətin 35-ci ilində məsbə ayda Osman radiyallahu anhu öldürülürlər. Və həmin qeyd eləmək olar, hicrətin 60-cı ilində 60-cı ilində Zilikci ayında Məveh radiyallahu vafat edir. Və bu ay Həcclə daha məşhur olub Bəndi bilirsiniz, həcc İslamın 5 şərtindən biridir və imkanı olan, həm maddi, həm fiziki məs bu ayda həcc edirlər. Və bu ayın gəlişinə həmçinin bir xatırlama da istirəmədim. Kimlər ki həccə getmir, o müsəlmanlar ki həcc etmirlər bu il. Lakin niyyətlərində qurban kəsmək idi. Niyyətlərində qurban kəsmək idi. Sadəcə bu sünnədə gəlib ki, sünnədə. Eee ki, kim ki qurban kəsəcək, o Zilhicca ayın gələn günündən ta qurbanını kəsənəcə e, saçından, dırnağından götürməsin heçnə. Deməli Ona görə kimlər ki qurban kəsəcəyi. Yəni bu məsələlərə fikir versinlər. Hə, düzdür bu e, alimlər arasında, hətta məzhəblər arasında, məsələ Abu Hanifa, Malik, Şafi, Ahmed rahimehullah olan arasında bu fikir ayrılığı var. Məsələn, eləsu var deyirlər, mübahdır olar, yəni heç bir problem yoxdur götürməyin. Bəzilə alimlər deyirlər, məkruhdur, haram deyil və bəzi alimlər İmam Əhməd kimi haram görüblər. E, e, Başın dəlil nə var? Dəlil bu barədə Təbiş Ummu Sulaymə rəziyallahu hə, anha e, rivayət edir. Bu hədis Müslimdə keçir və başqa hədis toplusunda, kitablarda, topun kitablarda e, ki, peyğəmbər sallallahu əleyhi və səlləm e, deyir ki, kim qurban kəsəcək, e, Zilhiccanın girişindən ta qurbanı kəsənəcən e, saçından, dırnağından götürməsin. Bu hədis səhihdir, hədis mövcuddur. Ona görə Əfzəldir, əfzəldir. E, götürməyəsən saçından, dırnağından. Lakin birdən kimsə götürsə, onun qurbanı inşallah səhihdir. Onun qurbanı səhihdir. Bu qısa məlumat idi siz özül hiccə ayə barədə, gəliş barədə. Və təbii ki, aya aid bəzi başqa məsələlər var. İnşallah o məsələlərə də toxunacaq. Assalamu aleykum və wa rahmetullah və bərəkətu.